Bakıda Türkiyə vətəndaşı tərəfindən hədələnməyə görə saxlanılan 2 qadın xilas edilib. Apa TV Qafqazinfoya sənaddən xəbər verir ki, hadisə Səbail rayonu ərazisində baş verib. Belə ki, 1971-ci il təvəllüdlü şəxs polisa zəng edərək Türkiyə vətəndaşı olan kürəkəyini, 1983-cü il təvəllüdlü Akbulud tərəfindən evdə bıçaqla hədələnməsi barədə məlumat verib. Dərhal ərazi üzrə polis bölməsinin əməkdaşları həmin ünvanə gediblər. Məlum olub ki, evdə bir neçə nəfər şəxs olsa da qapı bağlıdır polisin çağırışlarına baxmayaraq qapını açan olmayıb. Bunu görən polis əməkdaşları Fövqəladə Hallar Nazirliyinin xilasetmə xidmətinə müraciət ediblər və həmin binaya gələn xüsusi qrup mənzilin qapısını açıb. Bu zaman Aqbulud bıçaqla özünə xəsarət yetirməyə cəhd göstərsə də, onun cəhdinin qarşısı alınıb. Həmin şəxsin bıçaqla hədəliyib evdə girov saxladığı həyat yoldaşı 29 yaşlı Aysel Rəsulova və anası Arzu xilasedilib. Faktla bağlı araşdırma aparılıb.